Salam değerli izleyicilerim, her vaxtınız xeyir olsun. Sizi Zabrat qəsəbəsindən salamlayırıq. Zabrat qəsəbəsi 307 nömrə məktəbin yaxınlığında belə bir gözəl 6 qaraj 4 otaqlı həyət ev satışa çıxıb. Qiymətlə bağlı verilən suallar üçün qiymət aşağıda qeyd olunacaq. Əlavə nə? Maraqlanmaq istəsəz, nömrə ilə əlaqə saxlaya bilərsiniz. İlk öncə həyətlə bir bazı tanışdıq eləyək. Həyətlə 3-4 maşın rahatlıqla yerləşir. Bu ev haqqında çox söhbət eləmək olar. Bu qarajıdır, bu əlavə aşağıda tadvalı salır. Keçək yavaş-yavaş yuxarı mərtəbəyə. Yavaş-yavaş qalxaq. Ev ümumilikdə 12-13 taşın üstündə inşa olunub, döşəməsi laminatdır, koridoru genişdir. İstəyərdim mətbəxdən başlayaq. 4.50-nin 3.60-a mətbəxidir. 6.50-nin 4-ə qonaq otağı. Bu balaca yataq otağıdır. 5.50-nin 4-ə, 4.50-nin 4-ə də belə bir yataq otaqları mövcuddur. Burası sanitar qovşağıdır. Bu qədər. Videosuna qədər vaxtınız üçün təşəkkür edirəm. Daim izləmədə qalın.